Hişam buyurur İmam Sadık Aleyhisselam'ın meclisinde. İmam Sadık Aleyhisselam bir meclisteydi ve öz, muhalife dedi. İnnemâ egâmallâh el galbe. Yalnız Allah Teala kalbi igame eleyip, dirçeldip. Bir de onun için ki, lişekkil cevarih. Cevarihlerin şekli için. Eller, kollar, ayak, göz, kulak. Kalp emrelemese göz bakmaz, kulak işitmez, ayak gezmez, elle hareket edemez. Şekil edilir onlar. Yəqini qəlb gətirir, yəni mərkəzdir. Dedi, bəli, həmin o müxalifdir, dedi. Fələ budda minəl qəlb, bəs qəlb lazımdır insana. Və illə, əgər olmasa, ləm təstəqin əl-cəvarih. Cəvarihlər, əzalar istiqan tapmazlar, möhkəmliyi tapmazlar. Bu sağ əl bir iş görəcək, sol əl bir iş görəcək. Gəldi, dedi, bəli, yəqinliydi, qəlb olmasa belə olacaq. Fə innəlləhə ləm yətruq cəvarihəkə, Allah da sənin imamına deyir. Cavarihləri, əzaları bu tərk eləməyib. Hətta cəalə ləha imamə. Tan ki, ona bir dənə imam qərar verib, yəni ürək. Yusahihu ləha əs-sahih. O ürək, o imam ki var, ürək imamdır da belədir. Təhsih eləyir, düzəldir onun üçün, əzalar üçün bir şeyi. Yəni mərkəzləşdirir, ya elə qədər, yaxşıdır. Və yaxud eləmə, pisdir. Və tətəyəqqanu bihi ma şəkkət fihi. Və yəqinləşdirir. Əzalar, o şey orada şəkk eləyir. Bunu eləmək lazımdır məsələn. Və yətrikə hədəl xalq kulləhum fi xeyrətihim. Allah əzalar üçün imam qərar verir, amma məxluqlar üçün imam qərar verməyəcək və onlara heyrət aparacaq, atacaq, şəkkin içində atacaq. Bəs bir dənə ürək olmadı, qolun şəkkdə qalır, bilmir neynəsin, orientasiya itir də. Necə ola bilər burada imam qərar verir bədənində, cılız bədənində, amma o boyda kainatda, yeryüzündə belə deyək, bir dənə imam qərar verməsin Allah təala ki, onları heyrətdən və şəkdən çıxartsın. Və ixtilafihim, onları ixtilafdan çıxartsın. La yuqimu ləhum imamə ki, Allah onlar üçün bir imam qərar verməsin. Yarudduna eləyhi şəkkəhum və heyrətəhum ki, qaytarsınlar öz şəkkini imamlarına. Ay imam, mən burada şəkk eləm, heyrətdəyəm. Necədir bu məsələ? Fəsəqqətə, müxalif sakit oldu, dinmədi. Fəzəhikə sadiq. Bu əslində Hişam deyir. İmam Sadıq Aleyhisselam icazə alır, İmam Sadıq deyir ki, sən danış öz tələbəsinə. Deyir, onda İmam Sadıq Aleyhisselam gülümsədi, fəzahik aleyhisselam. Sonra dedi, ya Hişam, kim sən öyrədib bunu? Deyir ki, mən bunu xəzzuhu minkə, səndən öyrənmişəm bunu, götürmüşəm və mühüm məsələ. Mühüm məsələ. Ki, hədislər yazılır, hər hədisi yazılır, yəni qulağdan qulağa dör. Və əlləftuhu, onu kitaba yazmışam, mələqə yazmışam, özümlə gəzdirmişəm. Fəqalə hədə vəllahi məktubun fi suhufi İbrahim və Musa. İmam Sadıq Aleyhisselam buyurdu ki, bu həmin məsələ, and olsun Allah, Həzrəti İbrahim və Musanın səhifələrində, kitablarında yazılmışdı bu şey. Qalə Sadıq Aleyhisselam, İmam Sadıq Aleyhisselam buyurdu, Mə zəalətil ərzu, həmişə yeryüzü var idi, illə və lilləhi fiyəl hüccə. Həmişə orada bir hüccət var idi, Allahın hüccəti var idi. Yuarrifu al-halala wal-haram. Tanıtdırırdı insanlara haramla halalı, qadağanla qeyri-qadağanı tanıtdırırdı. Haram yani qadağan olmaz. Yad'u nas ila sabilillah. Özdə o həmin hüccə çağırırdı insanları Allahın yoluna, səbilinə. Bir hədis də var. Qala Rəza aleyhissalam İmam Rəza aleyhissalam buyurdu: "İnnal hüccata həqiqətən hüccət la taqumu lillah ala xalqihi." Allahın hüccəti heç vaxt qiyam eləməz yer üzünə, heç vaxt yanı tutmaz, əmələ gəlməz. İllə bir imamın, yalnız bir dəyimlikə imam olmalıdır. Yoxsa qiyamət hamısı Allah'a itiraz eləyər orada. Sən mən niyə cəhənnəmdə yandırırsan? Hətta yuarrif, ta ki o Allah təala o imam göndərir ki, o insanlar imamı, o imam tanına yer üzündə. Bir hədis də var. Əl-hüccə qabləl xəlq. Hüccət xəlqdən qabaqdır. Yəni birinci insan kimdir? Adəmdir, hüccətdir. Hamıdan qabaq Adəm olur. Və bədəl xəlq, hətta xəlqdən sonra da hüccət var. Və məl xəlq, məl xəlq yəni xəlqdən bahəmdir və bədəl xəlq, xəlqdən sonra da yenə də hüccət var. Bu mənədir ki, qiyamət günü insanlar öz imamı ilə gələcək. Yəni, əsl imam ilə gələcək ki, Allahın hüccəti və onun tərəzi odur, imamın tərəzi, mizan odur, onunla ölçüləcək hər şey. Bir hədisdə var, İnnallaha əcəllə və əqdəm. Allah daha uca və daha əzəmətlidir. Minən yətrüqəl arz bi qeyri imam. Ki, tərk eləsin yeri imamsız. Allah belə iş görməz. Özü imamın adilin.
Allah dərgahından gələn adil imam. Özü adil mütləq olmalı. Yox, bugün ədalətdəm, sabah ədalətdə dörəm. Ümumiyyətlə, qeyri-məsum ədalətdə olsa da, innəl ədalətə qad təzul. Qaydadır, bu ədalət bəzi vaxta yoxa sıradan gedir. Çünki bu ədaləti zatı dörə onun. Onunla ərəzidir, sonradan götürüb onu. Zəhmət çəkib onu qazanıb. O aradan gedə bilər. Amma imamın ədaləti zatıdır. Ona Allah verib mütləqən. O heç var arada gedməm. Bəs bir nəfər iddia eləsə ki, mən məsum da olmasam, adiləm və mən imamın işlərini görə bilərəm. Qayda budur ki, bizim əmniyyətimiz yoxdur sənin ədalətin aradan gedməyə. Əmniyyət olmayan yerdə də Allah təala hüccət qərar verməz və onu insanların üzərinə hakim qərar verməz. Allahın hikmətinə ziddir bu. Fələ bəqiyyətəl ərzu bi qeyri imam ləsaxət. Əgər yer qalsa imamsız ləsaxət. Yer kürəsi məhv olar, zəlzələ olar. Bir hədisdə var, İnnəllâhə ləm yədəğil ərzə bi qeyri alim. Burada alim kəlməsi işlədir. Allah təala yeryüzünü alimsiz heç vaxt tərk eləməz. Hansı alimidir burada? İmamidir burada. Mütləqdir. Və ləv lə zəlikə, əgər belə olmasaydı, ləm yu'arrifil haqq minəl batil. Onda heç haqqla batil tanınmazdı. İnsanlar daha haqqı səb olmazdı. Cəhənnəmə gedən haqqı var ki, deyəmə, niyə atasın cəhənnəmə? Cənnətə gedən boş-boş gedərdi. Çünki heç bir imam olmayıb onu. Cənnətə yol göstərən olmayıb, amma təsadüfən üçün cənnətə belə deyil, təsadüfi. Bir hədisdə də var, buyurur, Ləmmə xələq Allahus səmavat və ərz, Allah göylər və yeri yaradanda, əmrə münadiyən fənada. Bir nida eləyənə əmr elədi, o da nida elədi. Nə nidası? O nida eləyən belə nida elədi. Əşhədü ən lə iləhə illəllah fələfən, üç dəfə dedi bunu, şəhadət verirəm ki, ən, la, ən burada nə deməkdir? Bəzi vaxtlar insan başa düşmür bu ən nə ənidir. Kəlmənin özünü başa düşmür, bu məfhumu necə başa düşəcəksən? Ən burada ənnəhudur. Əşhədu ənnəhu la ilahə illallah. Bu nə deməkdir ənnəhu? Ənnə həqiqətən deməkdir. Hu da o deməkdir. Allah Taala bir cümlənin mühüm olmalığını göstərmək istəyəndə qabağına hu zəmiri gətirir və yaxud huva gətirir. Qul huvallahu əhəd deyə bilər ki, qul Allah əhəd. Amma bu dedir, qul huva Allah əhəd. Çox mühüm olduğunu bildirmək istəyir. Burada da Allah təala bu şahadətin mühüm olduğu mənanı bilirsə, ənnəhu hu həsf olunub, bəzi vaxtda ərəblər onu silir və təşdidi də ən də təşdidini silir. O da ən. Əşhadu ən la ilahə illallah. Yəni şahadət verirəm ki, ənnəhu ki, həqiqətən o la yoxdur ilahə. Heç bir cinsi Allah, cinsi tanrı. Bütün cinsləri inkar edir. İllallahu. Yalnız Allah. Üç dəfə nida gəlir. Sonra deyir, əşhadu ənnə Muhammədən Rasulullah. Bu da üç dəfə. Və əşhədu ənnə Aliyyən əmirul müminin. Bu nida eləyən nida eləyir. Kafi kitabıdır, 4-cü cild qardaşım, 177. Deyir ki, Allah Peyğəmbəri sallallahu aleyhi ve sellem gezik vaxt görsənlərində onun bir nuru var idi ki, elə bir şey aydı. Ayın özü də elə bir şey, belə parıldayırdı gecə vaxtı. Yəni Peyğəmbərin sifətində də bir möcüzə vardı, yüzündə möcüzə vardı. Deyir rivayətlər bu barədə çoxdur ki, Peyğəmbərin möcüzələri barədə həddindən artıq çoxdur, mütəvatirdir. Məsələn, inşiqaqul qəmər, ayın parçalanmağı, sonra məsələn həninul cəzai, cəzai yəni xurma ağacının gövdəsini ağlamağı, nalə çəkməyi, sonra heyvanlarla danışmağı, yəni heyvan danışıb, nəinki Peyğəmbər heyvanla heyvanın dilini danışıb, yox, heyvan özü nitq edib insan dilini danışıb. Və sucudu şəcər, ağazda səcdə edirdi Peyğəmbərə. Və nutqu həcəri vəl mədər, daşlar mədər, daşlar Peyğəmbərə, Peyğəmbər sallallahu aleyhi ve sellem danışırlar. Və təsbihul həsa, daşlar təsbih edirdilər, fi kəffihi, onun əlində, ovcunda. Sonra və işba'ul xalqil kəsir min ta'amin qalil, çoxlu insanlar balaca az yeməklə doymağı. Özü bir dənə möcüzədir. Sonra və nubu'ul may min beynə əshabihi, əsabi'ihi, parmalarının arasından su çıxırdı, yəni bulaq çıxırdı. Göstərəm onu insanlara. Və əxbar bil məğibat, qeybi xəbərləri çox veribdir. Qeybi xəbərlər özü möcüzədir. Və ihyaul mauta ölü dirildi, çoxlu ölülər dirildi Peyğəmbər sallallahu aleyhi və aleyhi. Hətta nəql eləyiblər Peyğəmbər üçün yazıq saxlayırız. Əlfə mucizə. Min dənə möcüzə nəql eləyiblər. Və min cümlətihə əl-Qur'anu. Möcüzələrin də biri cümləsindən, möcüzələrin içərisində bir də Qur'an-ı Kerimdir ki, la yaxfa yaxacazı. Onun möcüzəliyi heç kəsə məxfidir, yəni gizlindir. Və innəl fısəxə və bulağa və həqiqətən fəsih və bəliğ insanlar, ərəb şairlər zadır, belə deyil.
bacarmayıblar bu cürə bir şey gətirsin, hətta balaca surə gətirməyə bacarmayıblar. Bu özü bilən möcüzədir. Və deyir, rivayət olunub ki, ənbiyalar 124.000 124.000 nəbiyin 124.000 peyğəmbər olub, rivayətlərdə var. Bu dəqiqdir yani. Özdə əfzəluhum, ən üstünü də Muhammed sallallahu aleyhi və aleyhi və səlləmdir. Və şəriət sahibləri kim olub bəs, şəriəti olan? Deməli, Adəm, Nuh, İbrahim, Musa, İsa və bizim Peyğəmbər, axırıncı Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm. Hətta mən rivayətlərdə oxumuşam, onu da yazıcıda saxlayım. 124 vəsi olub. 124 Peyğəmbər və 124 vəsi, yəni 248 min övliyə olub. Vəsi kimdir? Məsələn, Peyğəmbərin yani işini davam edənlərdir. 14 məsum da onun içində belədir. Şam'un, İsa'nın vəsiyidir. Asaf, Süleyman'ın vəsiyisidir. Yuşa ibn-i Nun, Hz. Musa'nın vəsiyisidir.